Azərbaycan Respublikası Prezidenti ona ünvanlanmış əfv haqqında müraciətlərə baxaraq, məhkumların şəxsiyyətini, səhhətini, ailə vəziyyətini, cəza çəkdikləri müddətdə davranışlarını nəzərə alaraq, humanizm prinsiplərinə əsaslanaraq, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 22-ci bəndini rəhbər tutaraq, bir sıra məhkumların əhv olunması barədə qərar imzalayır. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş aşağıdakı şəxslər cəzanın çəkilməmiş hissəsindən azad edilsinlər. Əbdülləsimova Rasimə. Elmira. Mümə də var. Deyən Nərgiz, Gülara. Mən yoxum. Ağlama. Gələn səfər mütləq olacaqsan. Nərgiz, Gülarə, Aygül. Qızlar, bəsdir. Baxdınız, yuxarı qalxın. Burada dayanmayın. Soluğumu ver. Az gözün aydın. Adı siyahıda diye. Sağ elimiz kalanların başına. Kireleme. Az evə gedirsən, O biriləri sevincidən bilmir, neynəsin? Bunun qaşqabağı yer süpürür. Pis niyabətdir də. Day demə. Bəxtə ver. Onun gəndi getməyə yeri var. Gedək bir kitab oxuyaq. Gedək deyirsən, gedək. Onda darağı götür, gəldi amca. Siz necəsiniz? Görürəm. Gəl. Nədir, nə olub? Əfərman çıxıb. Nə olsun ki? Gülər xanım da çıxıb. Doğrudan. Dəqiq bilirsən. Lazımdırsa siyahını göstərə bilərəm. Yox, lazım deyil.
Yaxşı, gedişinlə məşğul ol. Baş üstə. Can soyuqdan gözlə. Ağır dərmandır. İmmunitetin zəifləyəcək, ehtiyatlı ol, soyuğa verməsin özünü. Gələn həftəki bu iynələrin kursu qutardı. Keçirsən, bax bu iynəyə. Miqdarını yazmışam bura. Xəttimi başa düşürsən? Hə, başa düşürəm, narahat olma. Hər ehtimala qarşı vitamin kompleslərini də yazmışam. Görək, ağır dərmanların reaksiyası necə olacaq? Əgər zəiflətsə səni, onda bu vitamin kompleslərini də qəbul edərsən. Bədənin güclənsin. Yaxşı. Bəs o biri dərmanlar neyiniyim Gülara? Sahə həkimi yazanlar deyirəm. Ay, qız, stulla gitsin. Artıq şeylərdir. Səndə yumurtalı xəstəliydi. Busa götürüb böyrək müalicəsi yazır. Bir ətək pul vermişəm mi onlara? O qədər xərcim, borcum var ki. Üç uşağım bütün hər şey mənə baxır. Mənim bir tərəfim Təbrizdəndir axı. Rəhmətli nənəm həmişə deyərdi ki, üzü yansın Bakı arvadlarının. Kişilərimiz gedir ora qazanç dalınca, ilişib qalırlar onlara. İndi nənəmin sözü olmasın. Kişi getdi Rusiyada qazanç dalınca. İlişdi orada birinə. Qayıtmadı. Mən də üç uşaqla damın altında. Mən bilirəm.
Onlar yalan deyirlər. Sən cani deyilsən. Mən onlara inanmıram. Mənim anam cani ola bilməz. Təsadüfən olub hər şey. Təsadüfən. Qəsdən yox. Mənim anam hamıdan yaxşıdır. Mənim anam dünyada ən yaxşı anadır. Mən bilirəm. Mən hər gecə yuxuda görürəm sən, ana. Hər gecə. Mənim üzümdən öpürsən, üstümü örtürsən, laylay deyirsən, yatızdırırsan məni. Yox, yox, mən sənsiz yata bilmərəm. Gözümə yuxu da getməz. Sən həmişə mənim yanımdasan, ana. Həmişə. Yaxşı gələr, gözləyəm. Sən fikir eləmə. Mənim üçün 6 aydan sonra yenə fərman çıxacaq. Aç da. Qapı bağlıdır. Necə bağlıdır? Ona nə olur? Özündən gedib, ona baxsın. Necə özündən gedib, duyan? Ona bax. Çarpayıya dəsmalla bağlayıb qapını. Neyini yerindək, gənə özünü bir dənə bax, gələn heç kəs görməzsən. Tez ol. Nərgiz. Ay, oxum, gələ. Nəzarətçi! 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 Tez ol, onu tez dəxil, kəsin aparın. Mən də gəlim Gülarə xanımı çağırın. Geç! Səlimə! Səlimə kömək elə! Nərgiz damarlarını kəsir. Necədir? Yaxşı ki, tez xəbər tutublar, amma elə də çox qan itirməyin. Həkim nə sardı? Rəis çağırmışdı. Xəbər göndərmiş, indi gələr. Siz də dağılışın orada. Günə göstərməyir. Cəmaat sevindirək olub ki, evinə külfətin yanına gedir. Bu da qollarını kəsir. Bu neçə ildə heç baş açmadım da bu qızdan. Siz kimlə baş açmışsınız ki? Hə, mənim. Salam. Hər şey qaydasındadır. Sabahdan satışa çıxacaq. Heç bir problem yoxdur. Arxayın olun. Hə. Amma mən başqa şey üçün zəng eləmişdim. Əf fərmanı çıxıb. Gülarəni də buraxacaqlar. Mən də bilmirdim. Bayaq uşaq dedi mənə. Zəng elədim, məsləhətləşə görək, nə inirik. Mən də onu deyirəm də. Ki, mən onu tanımıram.
Onu mən səndən yaxşı tanıyıram. Laf elə. Yaxşı. Olsun. Olsun. Təşkil eləyərik. Sağ ol. Rafı çağır gəlsin yanıma. Gəlim mən. Rafı sünnət oyuna gedim. Sünnət oyuna? Bircə sünnətimiz çatmırdı. Tez ona zəng elə, gəlsin yanıma. Başla. Gecə də olsa gəlsin yanıma. Əsədova Dəriya. Məmmədova Nurlana. Hacıyeva Yazgül. Həşimova Gülnaz. Nəhə komşu. Yusuf və Reyhanə, gəl, həmşə yaddan çıxı salsa. Geç. Geç. Geç, geç. Təzə gələndə qollarını kəsmişdi. Sonra sakitləşdi. Bəs indi nə oldu? Ev çıxandan sonra niyə beynin çöndü? Ağıllı adam da bir iş tutar. Mənə bax. Səlimə. Bəli. Sakitləş, bir cavabını söyləm. Bayaq bir dənə vurmuşam. Axşamınız xeyir Kərim müəllim. Problem var? Dünəndən səni axtardım. Haradaydın? Rayona getmişdim, sünnət oyuna. Demişdim axı, iş gücünü atıb təcili bura gəlsin. Vaxtım azdır. Bir gündən nə olasıdır ki? Həm dünən sizin uşaq mənə zəng eləyəndə o qədər işmişdim ki. Taksiyə minib gələrdən. Yadında saxla. Mən fit eləyən kimi sən bura gəlməlisən. Axırıncı dəfə olsun. Oldu Kərim müəllim. Daha belə şey olmaz. Qadın türməsində xodum var. Nəyinizə lazımdır ki bu? Mən səndən bir kəlmə söz soruşdum. Var ya yox? Yoxdur. Amma baxmaq olar. Bizim qızlardan... Onun mənə dəxli yoxdur. Al bunu. Orada hər şey yazılıb. Amma keçən dəfə kimi prokol olmasın. Özü tapşırıb. Nə oldu? Boş üstə, arxan olun. Gecən səhər olsun.
gedə bilərsən. Nahaq belə iş tutdum. Heç səndən gözləməzdim. Axı, niyə birdən-birə beynin çöndü? Bəlkə qızlar nəsə deyiblər? Hə? Yox. Qızlarıq deyil. Onda nə olub? Çıxacağımı biləndə birdən beynim çöndü. Axı, niyə? Təzə-təzə bura gələndə ərimdən qızım gəlirdi yanıma. Bir il keçəndən sonra da ərim gəlmədi. Onun qoca xalası ilə qızım gəlirdi. Neçə ildir ki, yoxdular. Nə ərim, nə qızım. Amma tez-tez peredaça yolluyurdular. Üstləri gəlmirdilər. Yəqin tutanırlar məndən. Məni görmək istəmirlər. Ərim ziyalı adamdı. Elmlər namizədidir. Qızım da böyüyüb, da uşaq deyil, hər şeyi başa düşür. Yəqin Kamran istəmir ki, qızım məni görsün. Bəlkə ona deyib ki, mən ölmüşəm. Ya da evlənib. Ay qız, nə danışırsan? Kişi də belə hərəkət eləyər. Fikirləşdim ki, bu yüzündən evə getsəm, mən necə qarşılayacaqlar? Bəlkə heç qızım məni qəbul eləmədi, üzümə tüpürdü. Kamran evlənibsə, belə yaxşı. Qatil anadansa, Ögeyna yaxşıdır qıza. Bir də ki, Kamran dağ kimi kişidir. Ona söykənən qıza heç ana da lazım deyil. Necə lazımdır, özü böyüdüb tərbiyə eləyəcək. Bəsdir görüm. Bunun danışığına bax. Ögeyna yaxşıdır. Sən nə olsan da, qızın səni qəbul edəcək, onu bil. Bunu mən deyirəm sənə. Sakitləş. Buradan çıxanda gedərsən evə. Yəqin, uşağın burnun acı güyünür sənin üçün. Lələ xanım, Sevdə xanım çağır. İndi gəlirəm. Mən birazdan qayıdacaq. İcazə almışam, gecə yanında qalacaq. Amma yatanda bilməzsən, qolunu dəmirə vurub eləyərsən. Yaran açılar, ehtiyatda ol. Yaxşı. Narahat olma. Məhkəmənin hökmü. Tağıyeva Nərgiz Əlövsət qızı 2006-cı ilin martın 2-sində Bakı şəhəri Suraxanı rayonundakı evlərində həyat yoldaşı Tağıyev Kamranın dostu Əliyev Sədrətinlə şəxsi münaqişə zəminində zəruri müdafiə həddini aşaraq onu öldürdüyünə görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 123-cü maddəsinin birinci bəndinə uyğun olaraq məhkəmə qərar alır.
İttiham edilən Tağıyeva Nərgiz Əlövsət qızı cəzasını 4 saylı cəza çəkmə müəssisəsində çəkməklə 8 il müddətinə azadlıqdan məhrum edilsin. Tavşanıma ben çıkmışım. Ya deminki kadar tek taraflı oynamıyor oğlum işte. Keşke bana da tavşanım çıksaydı. Neyse sıra geldiğinde o da benim halka hediyem olur işte. Tekay ne konuşuyorsun oğlum orada? Gelsene buraya hediye de Qalxın, yatmaq vaxtıdır, saat 10. Elmira, səbinə qalxın görüm. Soma, sən can, qoy baxaq da. Durun. Yaz qalıb. Qalx görüm. Rəhilə, xəbəzin baxmağa imkan yaradır.
Rəhlənin simeyində axıra qədər baxarsınız. Mən ona tür yumuşaq deyiləm. Sizə yüz göstərəndə axırı pis olur. Gəlin görün. O sənin belə o qarı xalığa quzu kesin. Dur. Kim qızlı çıxsın bayra? Gəl görün. Bayu, bayu, şki, bayu. Ləy, ləy, ləy. Nəsə var bəyə? Bir də ki, əcdaha kim arvatsın? Artıq bunun kimə ziyanı var axı? Bilirəm. Amma o ayrı adamdır. Burada onun hörməti başqa deyil. Çətin olacaq. Heç özüm də istəmirəm. İstəyərsən. Öz başınasan bəyəm. Bir də ki, biz o adama söz vermişik. Söz vermişiksə, əməl eləməliyik, bildin? El eləmə ki, burdan çıxandan sonra başa itin oyununa çıx. Özün də yaxşı bilirsən ki, bu oyunundakı ipin ucu bizdədir. Yaxşı. İkinci dəfə qolunu doğrayandan sonra heç özündə döyür. Göy ki, əvvəllər yaxşı idi. Sevdə uşaqların nənələri əllərindən tutub bulivara karusələ aparırlar. Amma sən türmələri gezirsən. Hər nədirsə, qızıl olmamışam. Başqaların uşaqlarını zəhərləməmişəm ki. Qudurmusan? Şin olmasın. Bıraq saçını.